Azərbaycan ordusu işğalda olan Böyük Qızıl Yatağını azad etdi. Ermənilərin işğal altında olan Azərbaycan ərazilərində milli sərvətlərimizi talan etməsi bu prosesdə xarici şirkətlərin iştirakına dair çoxsaylı faktlar var. APA'nın xəbərinə görə ümumilikdə işğal olunmuş Azərbaycan torpaqlarını 160 müxtəlif qiymətli metal yatağı qalıb. Kəlbəcər, Laçın, Zəngilan, Tərtərdəki qızıl, gümüş, civə, mis quruşun, daş, kömür, rəngli, dekorativ daşlar və digər yataqları mövcuddur. Ermənistanın ixracında mühüm yer tutan dağ mədən məhsulları sırasındakı qızıl, mis, sink filizləri və konsentratlarının, həmçinin qiymətli metalların konsentratlarının xeyli hissəsinin Azərbaycanın işğal olunmuş ərazilərindəki söyüdlü qızılbulaq, vejnəli qızıl, mehmana, polimetal və dəmirli mis porfir yataqlarından hasil olunur. İşğaldan azad olunmuş Zəngilan rayonunun ərazisində yerləşən vejnəli qızıl yatağı kvars qızıl sulfit tərkibli damar geoloji sənaye tipinə aid edilir. Yatağda 25 sayda qızıl saxlayan kvars damar zonaları öyrənilmiş 14, 15, 16, 19, 21 və 24-cü zonalar üzrə ciki kateqoriyası ilə ehtiyatlar hesablanmışdır. Vejnəli yatağı 1959-1962-ci illərdə Vejnəli Geoloji Axtarış Partiyası tərəfindən kəşf edilmişdir. 1962-1971-1976-1981 və 1983-1984-cü illərdə geoloji axtarış və kəşfiyyat işləri aparılmışdır. Vejnəli Qızıl Yatağı 1984-cü ildə Məhəlli Ehtiyatlar Komissiyasında təsdiq olunaraq Azərbaycan Respublikası faydalı qazıntı ehtiyatlarının dövlət balansına qəbul edilmişdir. Azərbaycan Prezidentinin tapşırığına əsasən işğal olunmuş ərazilərimizdə Ermənistanın Azərbaycan vurduğu zərərlərin kompleks qiymətləndirilməsi aparılacaq. Vətəndaşların mülkiyyəti, infrastruktur, mədəniyyət abidələri və s. ilə yanaşı həm də Azərbaycana məxsus təbii resursların qeyri-qanuni istismarı haqqında materiallar əsasında Ermənistanın Azərbaycan vurduğu zərərlər qiymətləndiriləcək. Düşmən ölkənin onun əvvəlki və indiki rəhbərlərinin bu prosesdə iştirak edən xarici şirkətlərin onların rəhbərlərinin məsuliyyətə cəlb olunması ilə bağlı bütün lazımi tədbirlər görüləcək.